yine təkrar edirəm, bu hakimiyyətdən nə desən gözləmiyorlar. Eğer rabitə nazirliyi bir gün içində heç nə heç nə demədən internet qiymətlərini rahat şəkildə qaldıra bilirsə. Bu hakimiyyətdən nə desən gözləmək olar. Bu sözləri İKAN Lonçun efirində çıxışı zamanı AMİB Ali Məclisinin sədri Rəşad Bayramov bildirib. Əgər Rabitə Nazirliyi bir günün içində internet qiymətlərini rahat şəkildə qaldırırsa, Tarif Şurası bir gecənin içində elektrik enerjisinin, qazın, suyun qiymətini çox rahat şəkildə artıra bilirsə, sabahları ayrı-ayrı istehsalçılar da un çatışmazlığını bəhanə gətirərək çörəyin qiymətini artıra bilərlər, deyə o əlavə edib. Ətraflı müsahibin öz dilindən dinləyək. Deyirəm, bu hakimiyyətdən nə desən gözləmiyorlar. Əgər rabitə nazirliyi bir gün içində heç kimə heç nə demədən internet qiymətlərini rahat şəkildə qaldıra bilirsə, əgər Tarif Şurası bir gecənin içərisində elektrik enerjisinin, qazın, suyun və s. qiymətini çox rahat şəkildə artıra bilirsə, sabahları ayrı-ayrı istehsalçılar da çörəyin də qiymətində o dediyiniz məsələni bəhanə gətirərək, yəni un çatışmazlığı və s. məsələsini bəhanə gətirərək qiymət artımına gedə bilərlər. Bunun qarşısı alınması istiqamətində isə konkret addımlar atılmalıdır. Yəni, bizdə bilirsiniz nə baş verir? Sahibkar qiyməti artırır, ondan sonra bir 3-4 gün kampaniya aparılır, ondan sonra başlayır bu sahəyə nəzarət həyata keçirilməyə ki, bu suyun qiymət artımıdır və s. və ilaxır. Amma nəticə etibarilə o suyun qiymət artımının da qarşısı alınmır və bir neçə müddətdən sonra artıq cəmiyyət də o qiymətə öyrəşir və bazara da bu qiymətə çörək çıxarılır və yaxud da un məhsulları çıxarılır. Bunun qarşısını almaq üçün indidən o addımları atmaq lazımdır. Birincisi, əgər prezidentin dediyi kimi kifayət qədər ehtiyatlar varsa, əgər o müqavilələr işləyirsə və Azərbaycana kifayət qədər taxıl, un və s. gəlirsə, onda niyə ayrı-ayrı regionlarda un çatışmazlığı ilə bağlı insanların müraciətləri var? Deməli, indidən dərhal bunun qarşısı alınmalıdır və təmin olunmalıdır. Bəlkə doğrudan da hansısa rayonda bu problem var. Varsa, sənin də ehtiyatın varsa, dərhal təmin olunmalıdır. Yəni, bu qiymət artımını yarada biləcək şey nədir? Ayrı-ayrı sahələrdəki artımlardır. Elektrik enerjisində olan artımdır, qazda olan artımdır və s. suda olan artımdır və eyni zamanda da xam malda olan artımdır da. Düzdürmü qiymət artımdır? Bəli. Sən bu xam malından təmin elə, təmin eləyəndən sonra qiymət artımının da qarşılığı müəyyən mənada almış olacaqsan.